Cenevre'deki summit, Kremlin, Qərbin dünyanın yeni bölgüsü, təsir sahələri barədə razılığa gəlməsi və Ukraynaya qarşı cinayətlərinə göz yumma ehtimalı ilə bağlı illüziyalarını dağıtdı. Bunu Ukraynanın keçmiş prezidenti Pyotr Poroshenko deyib. Biden Putin'e yarım il vaxt verdi. Ukrayna Kremlə güclü beynəlxalq təzyiq üçün bu vaxtdan maksimum istifadə etməlidir. Eyni zamanda Kiev səylərini birləşdirməli və tərəfdaşların yardımı ilə irəliləməlidir. Ukraynanın strateji ambisiyaları rəhbərliyin konkret addımları ilə dəstəklənməlidir. Kievin islahatları nə qədər uğurlu olsa, tərəfdaşların dəstəyi o qədər güclü olacaq deyə Poroshenko bildirib.